Bugün bizim aile ve mühitin fövgünde dayanan internet resurslarından söhbət gedir. Bunlar istənilən bir ailəyə daxil olabilirler, istənilən bir məktəbə daxil olabilirler, istənilən bir sosial mühitə bunlar rahat bir şekilde daxil olabilirler. Valideyn uşağın davranışında, uşağın ünsiyyətində hər hansı bir normadan kənara çıxma görürsə, mütləq bunu ciddiyə almalıdır. Yox, zaman keçər düzələr. Gələn il düzələr, bayramdan sonra düzələr, belə bir şey yoxdur. Və bizim üçün ən böyük siqnal, narahat edici siqnal uşağın təhsildən yayılmasıdır. Əgər uşaqda təhsildən yayılma kimi bir hallar varsa, mütləq valideyn tədbir görməlidir ki, uşaq təhsildən niyə yayınır? Çünki bütün problemlər oradan başlayır. Uşaq təhsildən yayınırsa, bu deməkdir ki, o pis bir çevrəyə mütləq ki düşəcək. Yəni, elə bir çevrəyə ki, sonra o uşağı tezden təhsilə cəlb eləmək de çətin olacaq. Əgər uşağın davranışında, uşağın ünsiyyətində hər hansı bir kənara çıxma varsa, uşaq aqressiya göstərirsə, uşaq özünə qapanırsa, uşaq evdən hansısa bir qiymətli əşyanı aparırsa, uşaq nə bilim evə gec gəlirsə, uşağın gözü qızarıbsa, diqqətli olun və bunun səbəbini tapmağa çalışın. Gözləməyin ki, hansısa böyük bir problem yaransın. Ondan sonra tədbir alasınız. Bugün bu bizim üçün siqnal nöqtəsidir.